Xankəndində olan ermənilər filan bir çəkirlər, video filan qoyurlardı. Danışırlar, nə danışırsınız? Biz olan elə bil ki, biz onların torpağına gəlmək istəyirik. Deyirlər, nə danışırsan? Biz onlarla bir yerdə yaşaya bilərik. Onlar vəhşidirlər, onlarla biz istəmərik filan. Yəni onlar daha açıq mövqe qoyur, nəinki biz. Siz kimsiz, kimin torpağında kimlə yaşayasınız? Yəni bunu biz açıq deməliyik ki, valla siz kimsiz? Siz hələ belə deyək, minnət eləməz, bizim ayağımıza düşməlisiniz, biz sizə imkan verək, bizim torpaqda yaşayın. Yaşamaq istəmirsən, cəhənnəmə yaşa, görə yaşa, rədd ol hara istəyirsən, get. Və rədd olmasan, biz sizi rədd eləyəcəyik. Yəni, biz onlar daha cəsarət, deyir, nə danışsa, biz imkan verməliyik. Biz gəliblər, baxın, ruslar zaten bizim o 40 ton unun qarşısını alıblar ki, o əl avtomatlı, tikanlı məftirlər filan, güya ki, biz min aparırıq. Ermənilər Xankəndə min aparanda ruslar heç elə yoxlamırlar. Qarşı BMP düşür Rus bayrağından Ermənistan. Bəli, müşahidə edir. Onlar da silah daşıyırlar Ermənistana. Üzr istəyirəm, Xankəndinə, Ermənistandan. Düzdür ya, yox. Amma biz un gətirmişik. Unun qabağını elə kəsiblər ki, güya ki, nüvə silahı gedəcəkmiş Xankəndinə, onun qarşısını kəsiblər. Və buna rəğmən hələ Xankəndində yaşayan bəzi dəyyuslar da deyir ki, yox, biz gedəcəyik orada canlı şit yaradacağız, canlı sət çəkəcəyik, biz qoymayacağıq Azərbaycan bura girsin. A, Azərbaycan hara girir? Azərbaycan öz ərazisidir. Sən kimsən Azərbaycanı Azərbaycana buraxmayasan? Sən haranın üzr istəyirəm ifadəmə görə tulasısan? Yəni, Azərbaycan hələ çox dözümlü davranır bu məsələlərdə. Yəni ona görə Azərbaycan istənilən hərbi əməliyyata başlaya bilər. Hərbi əməliyyata yox, antiterror əməliyyatına. Biz zaten dəfələrlə mən bu efirdən də demişəm. Biz yubanmadan antiterror əməliyyatı eləməliyik. Araik, Vardanyan, nə bilim, Babayan, oradakı digərlərini hamısının başına torba keçirib Bakıya gətirilməlidirlər. Separatizmə görə, cinayətlərə görə, hərbi cinayətlərə görə, Gəncənin bombalanmasına görə, Bərdənin bombalanmasına görə, dinc əhalinin qırılmasına görə. Bunların hamısı, özə bunlar tək Azərbaycana qarşı cinayət sayılmır. Bu, insanlığa qarşı cinayətdir. Gəncədə ölən körpə balalarımızın cavabını kim verəcək bəs? Yəni, bu məsələlərdə Azərbaycan hələ həddindən artıq humanist davranır. Bununla belə bütün dünyada bizi az qala vəhşi kimi adlandırırlar ki, qoymayın, Azərbaycan bizi acından qırdı, bizi buradan köçürtmək istəyir falan filan. Biz də bunların ağzından çox oynayırıq, mən deyim sizə. Yəni, biz artıq hərbi əməliyyatlara başlamalıyıq və bu istiqamətdə də məncə Azərbaycan ordusu artıq bəzi addımlar atıb. İndi buradan da vətəndaşlarımızı bir daha elə mən də çağırım ki, görürsünüz ki, yolda hərbi kolon gedir. İlla da onu nəyə çəkib paylaşırsınız. Görürsünüz ki, arasa məsələn, nəsə silah gedir və yaxud bunu yazmayın, paylaşmayın. Bunu zaten, dövlət təhlükəsizlik xidməti artıq məcbur oldu, dedi ki, cinayət təqibi başlayacaq. Sən nədir, 3 dənə like olsun deyə onlarla əsgərin həyatını hərbi sirdir, yəni bunu vermək olmaz. Bilmirlər, bilirsiniz, bizimkilər o qədər öyrəşib ki, bu mobil belə deyək, bu mobil cihazlar o qədər rahatlaşdırıb ki, xəbər ürətmə məsələsini. Bildiyiniz, adi bir qoyun otarı görür ki, kolon gedir, hərbi kolon, bir dənə çəkir, atır TikToka və salam. Ona erməni də baxır, ona rus da baxır, ona fransız da baxır. Yəni, olmaz bunu vermək, verməyin, dostlar, yəni eləməyin. Zaten bizim nazirlik bilir kimi hara göndərir, niyə göndərir, nəyə görə göndərir. Zaten düşmən də Rusiyanın bütün peykləri Azərbaycan üzərində dazqala. İndi Ukraynayan qoyublar, gəlib Azərbaycan üzərində baxırlar. Zaten lazım məlumatı erməniləri ötürürlər. Eləməyin. Yəni, əsgərlərimizin və ordumuzun taleyini riskə atmayaq. Eləməyək. Ordu lazım bilənən girəcək və biz də onun yanında olacaq. Bu xəbərləri də çox paylaşmayaq. Zaten hamımız televiziya deyil filan deyil ki, reyting dağınıza qaçsaq. Düzdür ya, yox. Əlbəttə ki. Yəni, burada diqqəti çəkən məqam, yəni bu xəbərlər paylaşılır, tirajlanır sosial şəbəkələrdə də, kütləvi informasiya vasitələrində də, erməni mediası da istinad edir bəzi hallarda və hətta belə bir açıqlamalar da var. Erməni yerli türkoloqdan Ruben Safrasyandan belə bir açıqlama var ki, sərhəd yaxınlığında qoşunların toplanması, yeni silahların çatdırılması ilə bağlı xəbərlər, istehkamların qurulması, bütün bunlar geniş miqyaslı hərbi əməliyyatlara hazırlıqdan xəbər verir. Bunun sadəcə hərbi əməliyyata hazırlığın nümayişi yoxsa real niyyət olması. Başqa məsələdir, biz Ermənistan və Qarabağdakı separatçılara qarşı geniş miqyaslı hərbi təcavüzü mümkünlüyünü istisna edə bilmərik deyir və hərbi təcavüzü, hərbi təcavüzü biz Ankara'da veriləcək. Yəni bütün bunlarla bağlı siyasi qərar Ankara'da veriləcək. Yəni onların bir təşvişi var, daha rahatlığı var və xüsusən də Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan'ın İrana səfərindən sonra bu cür fikirlər paylaşırdılar ki, güya məqsədli şəkildə Türkiyə nümayəndəsi gedib İrana ki, İran bu məsələdə neytral mövqe tutur. Bəli, ola bilər, ola bilər. Bilirsiniz, biz deyir ki, hərbi təcavüz ola bilər Qarabağdakı ermənilərə qarşı. Qardaş, Qarabağdakı ermənilərə qarşı hərbi təcavüz ola bilməz. Qarabağdakı terrorçu təşkilatı
təşkilata qarşı terror əməliyyatı ola bilər. Və biz bunu etmək üçün İrandan, Rusiyadan, nə Fransadan icazə alası da deyilik. Özümüzün təbii ki bu heç kim də bizə heç nə deyil. Güldən artıq söz belə deyə bilməzlər. Çünki öz ərazilərində elədikləri soyqırımlara cavab versinlər, sonra bizə gəlsin ağlı versinlər. Və burada təbii ki Azərbaycan həm də Türkiyə vasitəsilə, həm öz kanalları ilə, həm Türkiyə vasitəsilə təbii ki diplomatik bir savaş da aparır. Sabah Azərbaycan antiterror əməliyyatı keçirəndə və yaxud da ki Ermənistanla hələlik şərti sərhəddə hansı əməliyyat keçirəndə niyə dünyada təklənməlidir ki? Zaten biz dünyada PR təbliğat baxımından təəssüflə qeyd eləməliyik ki bəzi sahələrdə Ermənistana ucuzuruq. Çünki Ermənistanın Kardashianları var, filanları var. Bütün gün məsələn Rusiyada Simonyanları var, kimləri var və bütün gün təbliğat aparırlar. Maraqlısı nədir? Bax bilirsiniz adam o deyir, adımı sənə qoyaram, səni də yana-yana qoyaram bir misalı var. Yəni ermənilərlə Azərbaycan, Ermənistan və Azərbaycan münasibətləri bu gün baxın o səviyyədədir. 30 il bizim torpaqları işğal elə. 4000-dən artıq insanımızın taleyi bilinməsin. Xocalı kimi soyqırım törət, körpələri qətli etir, qocaları qətli etir, qadınları qətli etir. 4000 insanı girov saxla, əsir saxla, taleyini bildirmə. Şuşa həbsxanasında onları işgəncə ilə öldür, elə o həbsxananın həyətində də bastır. 30 il həmin ərazilərdə bir dənə başı papaqlı bina qalmasın. Yəni baxın o indi getmisiniz də siz o ərazidə görürsünüz. Bir ev yoxdur. Kəndləri yer üzündən sil, şəhərləri, qəsəbələri yer üzündən sil. Məscidləri 60 məsciddən cəmi Şuşada 2 məscid saxla. Qəbirləri dağıt, qəbirlərin içindən qızıl diş axtar. Bu fikir bu vəhşiliklərin hamısını ermənilər eləyir 30 il. Və dünya kar lal olub ermənilərə qarşı. Bir kəlmə də bəyanat verməyiblər, bir kəlmə də deməyiblər ki, bəs oradakı insanlar filanlar və 30 il 1 milyona yaxın məcburi köçkün olub. 30 il vaqonlarda yaşayıblar, düzənliklərdə yaşayıblar, çöldə yaşayıblar və öz vətənlərinə, torpaqlarına qayıda bilmir. Ermənilərə güldən artıq söz deyilmir. Dünya ictimaiyyəti təbii ki öz maraqları naminə 30 il Ermənistanın işğalına göz yumur. Və Azərbaycan da Ermənistanı bərabər hüquqlu oturdublar masada. İşğalçı ilə işğala məruz qalanın arasında bərabər işarəsi qoyublar və deyiblər ki, danışın. Və deyiblər ki, yox, bunun hərbi həli yolu yoxdur. Amma indi Azərbaycan, qardaş, bərpa eləyir. Baxın, İran, görün, bu adı ən gözəl nümunəsi İran oldu da, İran 30 ildə ermənilərin işğalda saxladıqları nəzarətsiz boz zonaya sərhəd çəkməmişdi. Heç sonra sərhəd qoşunlarından əsker də göndərmirdi. Elə bil ki, qardaşlaşmış bir ölkə idi da, Ermənistan və İran. Amma Azərbaycan Zəngilanı, Cəbraili azad eləyəndən sonra İran tez bazar gətirdi, orada sərhəd xətti çəkdi, əskərlər qoydu. Arkadaş, legitim dövlət gəlir sənin sərhəddinə. Yəni sən narahat olmasan o zaman ki, sənin sərhəddində terror təşkilatı olsun, filan olsun. Məsələn, Türkiyə niyə girdi Suriyaya? Türkiyə niyə girdi İraqa? Çünki dedi ki, qardaş, terror təşkilatı gəlib mənim sərhəddimə dirənib. Və heç kim də onlara güldən artıq söz deyə bilmədi. İndi dünya bu qədər ikiyüzlüdür və Azərbaycan bu gün çox sadə sivil yollarla özünün ərazi bütövlüyünü, suverenliyini bərpa eləmək istəyir. Bütün dünya, qardaş, müğənnisindən tutun da, nə bilim, aktyoruna kimi, aktrisasına kimi, nə bilim, siyasətçisinə kimi, hamı tökülüb Azərbaycana. Bu Snoop Dogg deyilə bir Snoop it, bəli. It, dog. Azərbaycana qarşı hörmüsü. O belə durub yazır ki, arsağa düdük, üzr istəmək, it. Ya, özü-özünə tutunub dog it, səhv eləməmsə, indi mən bilməm ingiliscə, səhv biləm. Ay Snoop it. Sən nə bilirsən arsaq nədir, sən nə bilirsən erməni nədir, sən qələti belə get orada hürməyvi hür, pulvu al, rədd ol, çıx get. Sənə deyən var burada ki, gəl siyasi mövcud. Baxın, ermənilər bu qədər məsələləri bildizlər, yəni abartırlar, bu qədər şişirdirlər. Artıq onların lobbyləri hansı hərəkətləri edir gözündə? Səfirliklərə üzüm eləyirlər. Arsaq meydanı yaratdı. Yəni, baxın, orada müxtəlif yerlərdə, Fransada müxtəlif küçələrdə onlar etiraz aksiyası keçirirlər. Erməni lobbisi bir hərəkətlilik edir. Biz sizi oğru ilə qışqırır ki, doğrunun bağrı çatdı. Elə biz təqdim edə bilməmişik. Biz görün hansı vəziyyətdədir ki, Xocalıdakı şəkilləri ermənilər dünyaya özlərinin qurbanları kimi təqdim edir. Və bir çox ölkədə gedin bizim Xocalıdakı o qətliamın şəkillərini deyəcəklər, hə, ermənilərə qarşı olmuş qətl. Bəli, yəni bu məsələlərdə biz təbliğatda da uduzuruq. Və diplomatik bizim korpusun burada ümumiyyətlə səriştəsizliyi də göz önündədir. Ümumiyyətlə, uzun illər, baxın,
göz önündədir. Yəni onlar edirlər. Bizimkilər ona qarşı hansı mən sizə bir şey deyim. Uzun illər Elmar Məmmədyarov 20 ilə yaxın nə edəmsən? Han onun bazası. Da düzdür biz indi məsələn bu Ceyhun Bayramov filan o Elmar Məmmədyarovun qurduğu bazanın üzərindən davam eləməli idi. Sən demə yox imiş işdə. Və yaxud da ki o Nehrəmli qardaşlar nə idi bu diaspora komitəsinin rəhbəri? Nazim Bəy. Qardaş hanı diasporamız? Hanı indi bir təhər orada Fransada nəsə eləyirlər, burada nəsə eləməyə çalışırlar, nə jurnalistləri yığıb gətirirlər filan, heç olmasa. Amma bu da təbii ki, nə deyək buna, vəziyyətə uyğun deyil. Yəni, xırda addımlar. Bu biraz geniş düşünmək lazım, miqyaslı düşünmək lazım. Həm də bizi bilirsiniz, ikinci, bizim vəziyyətə həm də biraz ağırlaşdıran nədir? Bir, bizim müsəlman olmağımızdır. Çünki dünyanı idarə edən qüvvələrin böyük əksəriyyəti müsəlmanlar deyil, xristiyan. Və onlar, biz nə qədər də desə, dinin nə fərqi var, filan nə fərqi var, onlar elə yanaşır. Xristiyan, müsəlman kimi. Bir də, təbii ki, Türkiyənin düşmənləri avtomatik olaraq bizim düşməndir. Məsələn, Fransanın Azərbaycana qarşı bu qədər aqressiv olmasının səbəblərindən biri elə Türkiyənin. Çünki biz o vaxtı Fransanın səfiri gəlmişdi, biz üç partiyə dəvət elədik, gəldi bizim ofisdə görüş keçirdi, bir il bundan qabaq olar bəlkə də. Biz orada etirazımızı bildirdik. Fransa, məsələn, Qarabağ məsələsində tutduğu mövqeyi, Türkiyə məsələsində filan da etiraz elədik. Siz korsuz, görmürsünüz ki, bura bizim ərəb, bu nə mövqeydir? Ermənilərdən çox erməniçi mövqeyi tutursunuz filan. Bir nəfər bizim əli xeyrimizə səs vermir, asambleyə filan. Dedi ki, qardaş, bizim dövlətin, bizim siyasilərin Azərbaycana münasibəti həm də Türkiyəyə görədir. Türkiyəyə bir qəzəb var, onlara görə sizə də qəzəb. Yəni, bütün bunlar bizim negatiflər, belə deyək də, amma biz işləməliyik.